Qubada xüsusi karantin rejiminin tələblərini pozan şəxslər saxlanıldı. Məlum oldu ki, onların məqsədi futbol oynamaq olub. Daha ətraflı bölgə müxbirimiz Emin Vaqifoğlu danışacaq. Kimisi çayxanada... Nə iş görür burada? Kimisi isə futbol meydançasında. Niyə futbolu karantin qaydalar? Onlar karantin günlərində qoyulan qaydaları belə pozdular. Görüntülər Quba rayonundandır. Rayon polis şöbəsi əməkdaşları inzibati ərazilərdə xidmət aparan zaman rayon ərazisində karantin rejiminə əməl etməyən şəxslər aşkar ediblər. Quba rayonunun Bağbanlı kəndində polis əməkdaşları tərəfindən karantin qaydalarını pozaraq fəaliyyət göstərən çayxana aşkar olunub. Dərhal əraziyə yollanan polis əməkdaşları çayxananın fəaliyyətini dayandırıblar. Fəaliyyəti dayandırılan obyekt sahibi Vüqar Fərmanov, eləcə də müştəriləri Elxan Əmirov, Ruslan Seyfullayev, Tahir Rüstəmov və Nahid Bahadurov barəsində qanuna müvafiq qaydada tədbir görülüb. Kafe işlətirəm, arendi. Bizim təmizliyə getmişdim ora. Uşaqlar gəldi, çay xahiş elədi. Çay qoydum onlar üçün bir çayını. Karantin günlərində qoyulan qaydalara əməl etməyən bir qrup gənc isə topu götürərək futbol meydançasına üst tutdular. Bundan xəbər tutan polis isə onları futbol meydançasında yaxaladı və onların oyunu yarımçıq qaldı. Keçirilən tədbir zamanı futbol oynayaraq karantin qaydalarını pozan gənclər tutduqları əməldən peşman olduqlarını bildiriblər. Əşrəf, Ayaz, mən Vəfada, Pərviz və Elvin və Vladimovka kəndinin gəncləri 10-15 nəfər yığılışaraq futbol oynamışıq. Karantin rejimini pozan bu gənclər barəsində də İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə cərimə protokolları tərtib olunub.